Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Baş prokurorluqdan əməliyyat vəzifəli şəxslərin qanunsuz əməlləri ifşa edildi. Milli Hematologiya və Transfuziyologiya Mərkəzinin vəzifəli şəxslərinin qanunsuz əməlləri ifşa edilib. Yeni Sabah az xəbər verir ki, bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Ən Milli Hematologiya və Transfuziyologiya Mərkəzi ə. Publik hüquqi şəxsin əməkdaşlarının qanunsuz əməlləri barədə həmin qurumdan daxil olmuş məlumat əsasında aparılmış araşdırma nəticəsində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi başlanılıb. Aparılmış ilkin araşdırma zamanı 2023-cü ilin fevral-may aylarında qeyd olunan tibb müəssisəsinin vəzifəli şəxsləri tərəfindən mərkəzə müraciət etmiş çoxsaylı sağlam vətəndaşın hematoloji müayinədən keçirilmədən adlarına qanın, bədxassəlik xəstəliyi ilə bağlı saxta diaqnozların rəsmiləşdirilməsinə, bu yolla da onların Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə dövlət xidmətinin müvafiq qurumlarına təqdim etmələri üçün əlilliyin təyin olunması və hərbi xidmətdən azad olunma hüququ verən saxta tibbi sənədlərlə təmin edilməsinə əsaslı şübhələr müəyyən edilib. Fakta görə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308. Bir vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və 313-cü maddələri ilə cinayət işi başlanıb. Hazırda cinayət işi üzrə təqsirli şəxslərin və onların əlbir olduğu digər şəxslərin dəqiq dairəsinin müəyyən olunması istiqamətində istintaq davam etdirilir. Bu ay pullar daha tez ödəniləcək, tarix açıqlandı. Ünvanlı sosial yardım dekabr ayı üçün hər zamankından daha tez ödəniləcək. Milyaz xəbər verir ki, bu barədə Trendin sorğusuna cavab olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Məlumatda bildirilib ki, dekabr ayının sosial yardımları bayramla əlaqədar olaraq hər zamankından daha tez, dekabrın 22-nə kimi ödənilib yekunlaşacaq. Qeyd edək ki, ünvanlı sosial yardım adətən ayın sonlarında, 25 gündən sonra ödənilməyə başlanılırdı. Ziraddindən seçkilərlə bağlı şok proqnoz 2 ay sonra. Azərbaycanda prezident seçkilərindən sonra əhəmiyyətli kadr dəyişikliyi görürəm. Milyaz xəbər verir ki, bu sözləri Axaraza açıqlamasında ekstrasens Ziraddin Rzayev 2024-cü il 7 fevralda baş tutacaq prezident seçkiləri ilə bağlı deyib. O bildirib ki, 3 tanınmış siyasi sima vəzifəsi ilə vidalaşacaq. Ziraddin Rzayev prezident İlham Əliyevin seçkidə qalib gələcəyinə şübhə olmadığını da əlavə edib. Sülh sazişi nə zaman imzalanacaq? Azərbaycan cəmiyyətini maraqlandıran suallar çoxdur, amma onların arasında 3 sual xüsusi yer tutur. Cənubi Qafqazdakı proseslərin gedişatının baş verən hadisələri, aparılan danışıqları və imzalanan anlaşmaları nəzərə alsaq, həmin sualın cavabları xüsusi əhəmiyyət kəsb edir. Sosiumda cavab aranan sualları belədir. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi ilin sonuna dək imzalanacaqmı? Ermənistan sürətlə silahlanır. Biz nə edirik? Sülh müqaviləsi imzalanandan sonra vəziyyət necə olacaq? Rusiyalı sülh məramlılar nə zaman ölkəmizdən çıxacaq? Sualları cavablamağa çalışaq. Azərbaycanla Ermənistan arasında sülh sazişinin ilin sonuna dək imzalanması ehtimalı çox az olsa da, tamamən yox deyil. Rəsmi Bakı sazişin vasitəsiləsiz imzalanmasının tərəfdarıdır, çünki sülh prosesində 3 əsas vasitə formatı olan Vaşinqton, Brüssel və Moskva danışıqları treklərinin heç biri effektiv deyil. ABŞ-ın vasitəçilik etməyə çalışaraq Azərbaycanla Ermənistanın Xarici İşlər Nazirliyi başçılarının məhz Vaşinqtonda görüşərək müzakirələr aparmağa çalışmasının səbəbləri çox sadədir. Birləşmiş Ştatlar əzəli geosiyasi iki rəqibindən biri olan Rusiyanı Cənubi Qafqaz bölgəsindən çıxarmaq istəyir. Ukraynadakı hərbi əməliyyatlar, məruz qaldığı çoxsaylı embargolar və sanksiyalar Moskvanı xeyli zəiflətsə də, o, əsrlərdən bəri öz fəaliyyət məkanı hesab etdiyi bölgəmizi tərk etmək niyyətində deyil. Rusiya ilə geosiyasi qarşıdurmada Avropa İttifaqını özünə müttəfiq hesab etməyən ABŞ hətta bu prosesdə olsa belə, Avropa İttifaqının təsir imkanlarının artmasını istəmir.
Amerikalılar anlayırlar ki, əgər Avropalılar Cənubi Qafqazda sülh müqaviləsinin imzalanmasına nail olaraq prosesdə əsas vasitəçilik etsələr, geosiyasi və ən əsası geostrateji ambisiyaları güclənəcək. Brüssel regionumuzdakı uğurunu sonradan başqa məkanlara da inikas etdirərək təkrarlamağa çalışacaq. İqtisadi, maliyyə, texniki və s. Baxımdan güclü Avropa Amerikalıların maraqlarını tam cavab versə də, siyasi və hərbi baxımdan qüdrətli Avropa onların maraqları çərçivəsində deyil. ABŞ 2. Dünya müharibəsindən sonra daim Avropanı idarə edib və prosesin dəyişməsini, yaxud dayanmasını ən pis ssenarilərdən biri sayır. Avropa İttifaqı heç bir halda ABŞ və ya Rusiyanın əsas vasitəsi olmasını arzulamadığından sülh sazişinin məhz Brüssel trekində imzalanmasına çalışır. Rusiyanın Cənubi Qafqazdakı mövcudluğu Brüssel üçün nə qədər problematikdirsə, sonradan Cənubi Qafqazda sürətlə ABŞ-ın möhkəmlənməsi də bir o qədər arzu olunmazdır. Bakı və İrəvan arasındakı təmasların dinamikası da vasitəçi rolunu oynamaq istəyən gücləri narahat edir. Moskvanın təlaşısı isə bir qədər də artıqdır. Avropa İttifaqı və ABŞ-ın timsalında kollektiv qərbin təşəbbüslərinin və planlarının qarşısını almağa çalışan Rusiya arsenalında olan bütün diplomatik vasitələri işə salaraq hazırda iki məqsədə çatmaq fikrindədir. Ermənistanın sürətlə qərbə meyillənməsini ilkin mərhələdə zəiflətmək və sonra mümkün olarsa, ümumiyyətlə dayandırmaq Azərbaycanı məhz Moskvada Ermənistanla sülh müqaviləsini imzalamağa sövq etmək. Rusiyanın məqsədləri aydın olsa da, hədəfə çatmaq yolları mücərrəddir. Çünki ABŞ və Avropa İttifaqı bu planların gerçəkləşməməsi üçün artıq hər şeyi edirlər. Sadaladığımız amillər ilin sonuna dək İrəvanla yekun sülh müqaviləsinin imzalanmasını bir qədər problematik məsələyə çevirsə də, prosesin müsbət məcrədə olduğuna ümid var. Ermənistan hazırda ordusunun qalıqlarını normal silahlı qüvvələrə çevirmək, döyüş hazırlığı və təminat səviyyəsini artırmaq üçün intensiv addımlar atır. Zahirən Nikol Paşinyan çox radikal, agresiv, hətta təhlükəli taktikanı seçib. Amma proseslərin vəsilələri arasında sırf siyasi motivlər də var. Belə ki, ABŞ hazırda Ermənistan rəhbərliyi qarşısında şərt qoyaraq ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsini tələb edir. Ermənistanın baş naziri Nikol Paşinyan da qərbin presingini həvəslə qəbul edib, çünki sabiq prezidentlər Robert Köçəryan və Serj Sarksyanın başçılıq etdiyi siyasi təşkilatların parlament fraksiyalarından qurtulmaq istəyir. 2021-ci ilin baharındakı seçkilərdən fərqli olaraq, mövcud vəziyyətdə ən Paşinyanın seçkilərdə böyük üstünlüklə qalib gəlmək şansı var və o, situsiyadan maksimum yararlanmaq, parlamenti Köçəryan-Sarksyan tandeminin figurlarından təmizləmək ən niyyətindədir. Elektoral bazasını genişləndirmək üçün Paşinyan ən çox tənqid olunduğu sahəni, müdafiə və ordu quruculuğunu aktivləşdirməklə əvvəl siyasi dividendlər əldə edir. Ermənilərin nəzərində o, silahlı qüvvələri zəiflədən xəyanətkar yox, Azərbaycanın eksistensial təhlükə mənbəyi olduğunu anlayaraq ordunu yenidən quran və sürətlə silahlandıran baş nazir olmaq fikrindədir. Prosesin siyasi tərəfi budur. Əsas istiqamətə gəldikdə isə Ermənistanın hazırda silah, sursat və hərbi texnika əldə etmək üçün əsas tərəfdaşları Fransa ilə Hindistandır. Paris və Dehli ermənilərlə bağlı unison mövqə tutublar. Fransızlar Azərbaycan və Türkiyənin bölgədə güclənməsinin, Dehli isə Pakistanın regionumuzda daha da fəallaşmasını istəmir. Bu səbəbdən də Fransa və Hindistan ermənilərə müdafiə yox, hücum silahları və texnikası satmağa belə razılıq veriblər. Fəqət, silah və hərbi texnikası indiyədək yalnız Sovet dönəmindən qalma və Rusiyada istehsal olunmuş iki çeşiddə nəsnələrdən ibarət olan Ermənistan silahlı qüvvələrinin müdafiə, xüsusilə də hücum potensialını Fransa və Hindistandan aldığı hərbi texnika vasitələri yola gücləndirə bilməyəcək. Modifikasiya, tip, çap, texniki xüsusiyyətlər və s. Baxımından uyğunlaşdırılması çox mürəkkəb proses olacaq alışların Ermənistan ordusu üçün yaxın perspektivdə problemlər yaradacağı şübhəsizdir. Fransa və Hindistan şirkətləri nümayəndələrini Ermənistana yollayaraq satdıqları texnikanı yerli şəraitə uyğunlaşdıracaqlarını vəd etsələr də, bu asan məsələ deyil. Azərbaycana gəldikdə isə ordumuz Ermənistanın sürətlə silahlanmasına adekvat reaksiya verir və İrəvanın fransızlarla hinduslardan aldıqları silahların daha güclü, sürətli və dağıdıcı gücə malik alternativlərini hazır tutur. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması Cənubi Qafqazda stabilliyin bərqərar olması prosesinə start verə bilər. Nəqliyyat kommunikasiyaları bərpa olunacaq, yeni marşrutlar yaranacaq, şərti dövlət sərhədinin demarkasiyası və delimitasiyası başlanacaq. Türkiyə də Ermənistanla sərhədini açacaq.
Təbii ki, Ermənistan cəmiyyətindəki revanşizm, ifrat millətçilik, mağara səviyyəsindəki etnik dözülməzlik və qonşu dövlətlərə ərazi iddiaları yox olmayacaq. Bakı bunu bilir, anlayır və situasiyanın istənilən məcrada inkişafına hazır vəziyyətdədir. Rusiya sülh məramlı kontingentinə gəldikdə isə o 2025-ci ildə Azərbaycan ərazisini tərk edəcək. Rusiyalı sərhədçilərin ölkəmizdə daha sonra qalması sadəcə mümkün deyil və bunun heç bir zəmini də yoxdur. Vasitəçilik istəyindəki güclərin istəklərindən asılı olmayaraq.